ayollarınlar içinde pahişi kılgallar körülse, bunu ispatlaş üçün aranlardaki erlerden tört guvahçı keldironlar. Eğer onlar guvahlık berse, ta ki o ayollar vabat bolganga, ya ki Allah onlarga bir çıkış yolu bergenge kadar onlarını öydü tutup duronlar. İçinlardan pahişi kılgan her iki kişini cezalanlar. Eğer onlar tevbe kılsa ve emelini tüzetse, onlarını keçironlar. Allah hakikaten tevbini bekme kubul kılgıcıdır, tolumu mihribandır. Allah kubul kılışını vaadi kılgan tevbe, fakat günah mesiyetlerini nadallıktan kılıp koyup, andın uzunlu kalmayı tevbe kılgallarının tevbesidir. Allah enişularının tevbesini kubul kılıdı. Allah hemmini bilip durguşudur, hikmet bilen iş kılgıcıdır. Devamlık yaman işlerini kılıp, beşiği ölüm gelgen çağda emdi tevbe kıldım digücülerinin tevbesi ve kabir beti ölgücülerinin tevbesi kubul kılınmaydı. Enişularga biz kattık azap tayyarladık. İ iman etkallar. Ayallarga zorluk kılıp, onlarını miras ornada kılıbilişenler silerge durust bolmaydı. Onlar up uçuk bir pahişi işini kılmağalı bolsa, siler onlarga bergen mehridin bir kısmını yolu veliş üçün onlarga besim işletmenler. Onlar bilen çıraylıkçı tirikçilik kılınlar. Eğer onlarını yaktırmasanlar, siler yaktırmaydıgan işte Allah köp yakşılıklarını payda kılışı mümkün. Eğer siler bir hotunnu kuyuvetip, ornığı yeni bir hotunnu almakçı bolsanlar, kuyuvetmekçi bolgan hotunga köp toyluk bergen bolsanlar mı, onundan hiç nersini kaydırvalmanlar. Onu ayalığı karı çaplap ve up uçuk zulüm kılıp elvalamsılar. Öz ara bir yerde buluşkan tursanlar ve o hudun silerden müstehkem ehde algan tursa, onu kandak mı kaydırvalısılar. Atılırınlar algan hudullarını almanlar. Lekin bunundan ilgiri elip salgan bolsanlar ebu kılındı. Çünkü bu tolumu kabih iştir. Seskinişlik kılıktır. Bu nime degen yaman adet. Silerge anılırınlarını, kızlarınlarını, hemşehrilerini, adanlarının hemşehrilerini, ananlarının hemşehrilerini, kayrındışınlarının kızlarını, hemşehrilerinin kızlarını, inik anılırınlarını, imildaş hemşehrilerini, kayınananlarını, siler bir yerde bolgan hotullarının başka erdin bolgan öyünlerde ya ki başka öylerde özgen kızlarını eliş haram kalındı. Eğer siler onlarının anıları bilen nikahlanıp tehi bir töşekte bulmağan bolsanlar, bu çağda o kızlarını alsanlar silerge hiç günah bulmaydı. Yani öz püştünlerden bulgan oğullarınlarının ayallarını elişenler ve acı sınılını birli vakitte emirinlerde saklaşanlar haram kalındı. Lekin bunundan ilgirki kılmışlar ebu kalındı. Çünkü Allah tolumu mağbiret kılgıcıdır, nahayeti mihirbandır. İrbar ayallarını ilişimi silerge haram kılındı. Fakat olcu arkalı kolonlarga ötken irbar ayallar bunundan müstesna. Bu Allah'ın silerge belgeleyen hükmüdür. Bulardan başkalarını zinadan saklanıp ibbetlik bulgan halatınlarda mal mülükünlardan mehrini berip nikahlap ilişenler halal kılındı. Ayallardan kaysını nikahlap elip paydalansanlar, onunla nikahda bekitilgen mehrini beyranlar. Mehri bekitilgen denkin, mehri doğrusu da öz ara pütüşken bolsanlar, silerge hiç günah bolmaydı. Şeksiz ki Allah hemmini bilgücüdür, hikmet bilen işkılgücüdür. Silerden hür mümin, silerden hür mümin ayallarını ilişki kurbi yetmeydi gallar, kol astınlardaki mümin körülürenlerden alsın. Allah silerinin imanlarını obdan bilidu. Siler birbirinler bilen dindas siler. Onlarının ibbetlik yaşaydıgan, aşkarı zina kılmaydıgan, yuşurun aşını tutmaydıgan buluşu ve hocayillerinin koşuluşu bilen onlarını hotullukka alsanlar buludu. Onlarının mehrilerini kaidi bu içi birinler. Eğer onlar ergi tekken dinkin pahişilik kılsa, onlarga hür ayıllarga berildiğin cezanın yerimi berildi. Bu çörülerine iliştin ibaret hüküm, aranlardaki zina kılıp koyuştun ensireydiğin kişilerge hastır.
Körülərini almay səvr qıla alasanlar, sizlər üçün tihamı yaxşıdır. Allah nəhayəti məğbirət qılğıçıdır, nəhayəti mihirbandır. Allah sizlərgə bilməgənlərinlərini uçuq bayan qılıb berişini, sizlərini sizlərdən burunqı yaxşılarının yollarına başlaşını, günahlarınlarını məğbirət qılışını xalaydı. Allah həmməni bilgüçüdür, hikmət bilən iş qılğıçıdır. Allah sizlərinin təvbənlərini qubul qılışını xalaydı. Havayı həvəskə əgişidiqallar bolsa, sizlərinin toğru yoldan pütülləy çıxıb getişənlərini xalaydı. Allah sizlərinin yükünlərini yenikletişini xalaydı. Çünki insan aciz yaratılğan. İy iman etqallar, bir-birinlərinin mal mülkini haram yol bilən yevalmanlar. İki tərəb razı buluşub qılışqan soğudu setiq arqılıq erişilgənlərsə bunundun müstəsna. Sizlər özünlərini öldürməngər. Allah sizlərgə həqiqətən nəhayəti mihirbandır. Kimki çəkdin eşib və zulüm qılıb, çəklənən aşu işlərini qılıdıqan, onu uzaqqa qalmay dozaqqa kirgüzümüz. Bu Allahqa asandır. Əgər sizlər məni qılınğan çox günahlardan saqlansanlar, kiçik günahlarınızı yoxqa çıxırımız və sizlərni cənnətdən ibarət isil makanğa kirgüzümüz. İy iman etqallar, Allah birinlarını birinlardan üstün qılıb bərgən alahidiliklərini təmə qılmanlar. Ərlər qılğan əməllərdən nisivəgə erişidu. Ayallarımı qılğan əməllərdən nisivəgə erişidu. Allahdın onun pəzlini tilanlar. Şəksiz ki, Allah həmmə nərsini bilgücüdür. Atı anılar, tuqqallar və silər bilən öz ara yardımlışış, və varis buluşqı qəsəm qılışqallar qaldırıb getkən hər bir mirasqa varislərini təyillədiq. Sizlər onlarının nesivilərini beyranlar. Şəksiz ki, Allah əzəldin həmmə nərsini köz tüptürğücüdür. Ərlər ayallarının hamisidir. Bu, Allahın ərlərini ayallardın artıqçılıqı iki qılğallıqıdın və ərlərinin öz pulmallarıdın onlarqı sərib qılğallıqıdındır. Yaxşı ayallar itaətmən, ərləri yenidib olmağan çağlardımı, Allahın saqlışı bilən ərlərinin həqlərini saqlaydıqan ayallardır. Özünlərqi boy əgməslikidin ibarət, silər ənsirəydiqan iş körülgən ayallarqı nəsihət qılınlar. Bu ünüm bərməsə, bir töşəkdə billi yatmanlar. Bumu ünüm bərməsə, onlarını ədəbləş üçün yəngil urunlar. Əgər onlar silərgə itaət qılsa, onlarını bozaq qılış xiyalıdı bulmanlar. Şəksiz ki, Allah üstündür, büyüktür. Əgər ərxudun ikkəylənin arısının buzuluş edin ənsirsanlar, ərinin tuqqallırdın bir həqqani kişini, xudunun tərəpidin bir həqqani kişini əvətinlar. Əgər bu iki kişi onlarını əbləşdürüb qoyuşunu xalısa, Allah ərxudun ikkisinin arısıqı inaqlıq salıdı. Çünki Allah həmməni bilgüçüdür, həmmədən xəbərdardır.